Yeni Dünyanın Yeni Adımları. Bölüm 6'ya hoş gelmişsiniz değerli insanlar. Həyat bizə nə deyir? Nə başa salmaq istəyir değerli insanlar? Yeni Dünyanın Yeni Adımlarından biri də bu olacaq. Bu suallar içərisində yolumuzu anlamağa və yeni dünyada yolumuzu tapmağa çalışacağıq. Misal olaraq günün 24 saatinin 12 saatini birilərinin cibini doldurmaq üçün çalışırıq. Lakin öz qarnımızı doyura bilmirik. Özümüzə zaman ayırıb öz həyatımızı yaşaya bilmirik. İndi hansı iş yerinə gedirsən, öz ciblərini düşünür. İşçinin sağlığını və həyatını düşünən yoxdur. Kapitalist sistemin əxlaqı ortadan qalxıb təəssüf olsun ki, dünyanın hər tərəfinə kapitalist baronları elə bir yer edib ki, bunun içərisində elm də satıldı, elm adamları kimi. Təhsil adı altında uşaqların gələcəyini, sağlamlıq adı altında həyatımızın sonunu gətirdilər. Kim öz işini vicdanlı, şərəfli və layiqincə yerinə yetirir? Dövlət qurumlarına baxsaq, elə görəcəyik. Hər kəsin işi, gücü, üstlərinin kvotasını doldurmaqla məşğuldur. Aldığımız təhsil, gördüyümüz işlər bizim deyil, başqalarının həyatına xidmət etmək üçün var. Nə vaxta kimi belə davam edəcək, heç düşünən varmı? Nə vaxta kimi bu kapitalist sistemin kuklaları, oyuncaqları olmağa davam edəcəyik? Bəs bu əxlaqsız sistemin içində işləyənlər nə üçün əxlaqlarını itirir bilirsinizmi? Çünki bitmək bilməyən bir yarışın içərisindəyik. Hara qaçırıq, dəyərli insanlar? Bu insanlar və bununla yanaşı, bu insanlıq hara gedir? Heç bunlar üzərində düşünən varmı? Həyatda pulu, uğuru qazanmağı diqqət mərkəzinə qoyduğumuz zaman insana məxsus olan sevgi, həmrəylik və əxlaq ortadan qalxmağa başlayar. Bunlar ortadan qalxdığı zaman insan nə ailənin içindəki uşaqların, nə cəmiyyətin, bununla yanaşı heç kimin uğurunu, sevgisini, sənə necə yaxınlaşdığını, davranışını, verdiyin dəyəri görməməyə başlar. Heç kimin, heç nəyin dəyərini bilməyən, lakin qiymətini bilən bir dünyanın içində insan getdiyi yeri də bilməz. Buna görə qiymətini bilmədən öncə dəyər bilmək daha vacibdir, dəyərli insanlar. Zənginlik əslində maddiyata deyil, insanın şəxsiyyətinə və ruhuna investisiya etməklə başlar. Çalışmaq gözəl şeydir, buna deyəcək bir sözüm yoxdur. Lakin çalışmağın qarşılığında səndə yaşam körlüğü yaradırsa əgər, orada böyük bir problem var deməkdir. Bu körlük bizi həqiqətlərdən uzaqlaşdırıb və biz bu həqiqətləri unutduğumuz üçün bugün bizim Allahımız pul olub. Bu kimi reallıqlar önümüzdəki illərdə daha çox qarşımıza çıxacaq, dəyərli insanlar. Biz bundan nə qədər qaçsaq da, sonunda bu reallıqla üzləşmək məcburiyyətində qalacaq. Onu da xatırladım ki, üzləşdiyimiz zaman oyanışlar, dəyişimlər və yeniliklər meydana gələcək. Ümid edirəm, zamanda oyanarsınız. Bölüm 7-də görüşərik.